Azərbaycanda koronavirus COVID-19 infeksiyasının son sutkada 11 yeni yoluxma faktı qeydə alınıb, 10 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında operativ qərargahdan reporta verilən məlumata görə ölən olmayıb. İndiədək ölkədə ümumilikdə 825420 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 814879 nəfər müalicə olunaraq sağalıb. Hazırda 548 aktiv xəstə var. Bu günə qədər 9993 nəfər vəfat edib. Son sutqə ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 622, bu günə qədər isə ümumilikdə 747971 təsdiq olunub.